92. yılın mayında o vaxtki Azərbaycan rəhbərliyinin və hakimiyyət uğrunda mübarizə aparan AXC müsavat cütlüyünün xəyanəti nəticəsində Şuşa işğal altında düşdü. O vaxt ermənilər öz dırnaqarası əməliyyatına bir ad vermişdilər. Dağlarda toy. Halbuki heç əməliyyat da keçirilməmişdir. Şuşa şəhəri boşaldılmışdır. O vaxtki müdafiə naziri hansı ki demişdi ki, Şuşa əldən getsə başıma güllə çakacağım. Qorxaqcasına Şuşadan qaçmışdır.